Gəncə şəhərində bədbəxt hadisə nəticəsində 3 uşaq anası dünyasını dəyişib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə şəhərin İsaq Cəfərov küçəsində qeydə alınıb. 1989-cu il təvəllüdlü İsayeva Şəfiqə Niyazi qızı dəm qazından boğularaq vəfat edib. Qadın bir neçə saat sonra olacaq yaxınlarından birinin toy məclisinə hazırlaşırmış. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma başlanılıb.